Məlahət Qəhrəmanovanı klinika rəhbəri, ictimai fəal, bir sıra dünya miqyaslı patentlərin sahibi kimi tanıyırdıq. Amma bugün o şikayətçi qismində çıxış edir. Problemi isə sahibi olduğu klinikaya, daha doğrusu onun yerləşdiyi sahəyə olan iddia ilə bağlıdır. Məlahət Qəhrəmanova Nərimanov rayonu Sabit Rəhman küçəsi 11 ünvanında yerləşən bu qeyri-yaşayış sahəsini 2012-ci ildə alqı satqı vasitəsilə Samir Rəcəbov adlı şəxsdən alıb. Mars Mənzil Tikinti Kooperativinin inşa etdiyi bu hündür mərtəbəli binada yerləşən sahəyə görə sənədləri də var. Biz qanunu hüquqi şəkildə maliyyə arayışını Mars MTK-dan alaraq tam ödənişini edib aldıq. Biz bura illərlə zəhmət çəkdik və bir neçə nəfərin köməyi ilə mən bu müəssisəni ala bildim. Və bir çox banklara yəni borc da elədik, əziyyət də çəkdik. Yəni zəhmət bahasına biz bu müəssisəni aldıq ki, rahat hər tərəfli işimizi qura bilək. Bir sahibkar kimi mən də öz fəaliyyətimi illərlə əziyyətlə çalışıb bu ərsiyə gətirmişəm. Biz burada əziyyət çəkmişik, bu qədər mən dövlətin vergisini vermişəm, illərlə ışıq pulu ödəmişəm, qaz pulu ödəmişəm. Mən burada bu 80 nəfər, 50 nəfər işçiyə əmək haqqı vermişik, bunlarla illərlə biz burada işləmişik. Bizdə notarial təsdiq var, bizim ödəmələrimizin hamısı təsdiq şəklində aldıq və notariusdan aldığımız sənədlər əsasında getdik Mars MTK-ya. Orada da Rəhim müəllim qarşıladı, nə lazımdır, sənədləşmə oldu və bizə həmin bu maliyyə arayışını verdilər. Və bu maliyyə arayışından sonra da biz bir müddət keçdikdən sonra bunu Dövlət Reyestr Xidmətinə 2019-cu ildə verdik və biz bura çıxarış aldıq, küpcəni almışıq və ondan sonra, çünki bizim sənədləşmədə heç bir saxtakarlıq, heç bir əlavə bir şey olmadığı üçün Mars MTK özü də bütün sənədləri, çertiyoru, hər bir şeyi bizə təqdim etdi və o təqdimat əsasında biz reyestr xidmətinə müraciət etdik, küpçəmizi aldıq, çıxarışı aldıq və arxayın oturduq. Günlərin birində, daha dəqiq 2017-ci ildə Məlahət xanımın qapısı döyülür. Ona deyilir ki, klinikası yerləşən ərazi bankların birində çalışan Elxan Göyüşov adlı şəxsə aiddir. Həmin şəxsdə də maliyyə arayışı adlandırılan sənəd var. Özü də 2010-cu ildən. Biz getdik, danışdıq, sənədlərimizi təqdim elədik, hər bir şeyi olduğu kimi təqdim elədik və bu 2017-ci ilin avqust ayında bu işə xitam verildi və orada da sənədləşmə aparıldı və orada da Göyüşov Elxanın iddiası var idi ki, yəni klinikanın bu hissəsi bizimdir. Ona görə o orada yazdığı, öz xətti ilə yazdığı ki, mən bu klinikanı yəni müəyyən hissiyə görə mən pul ödəməmişəm. Məlahət xanım bu işi qapanmış hesab etsə də illər sonra, yəni 2021-ci ildə mövzu yenidən qalxır. Bu dəfə məhkəmə müstəvisində. Məhkəməyə iddiaçı qismində Elxan Göyüşov, cavabdeh kimi isə Mars MTK-nın nümayəndəsi çıxır. Məlahət xanım və Samir Rəcəbov isə müstəqil tələb irəli sürməyən üçüncü şəxslər kimi bu məhkəmədə iştirak edirlər. Əvvəl gələndə deyirdilər ki, bizə müəyyən hissə dedikdə 225 kvadrat buradan bizimdir, bu klinika sahəsindən. İndi deyirlər, Andrisol sahəsi də bizimdir. Yəni, belə bir iddia ilə, gündə bir qərarla bizə yəni bu təziklər var. 15 aprel tarixində keçirilmiş məhkəmə Elxan Göyüşovun xeyrinə qərar çıxarır. Belə ki, Mars MTK-nın üzərinə öhdəlik kimi 310 kvadrat metr sahəni Elxan Göyüşova təhvil vermək qoyulur. O sahə isə təbii ki, Məlahət xanım tərəfindən tam olaraq ödənişə edilən, bütün sənədləri qaydasında olan klinikaya aiddir. Hazırda Mars MTK həmin qərardan apellyasiya məhkəməsinə müraciət edib, yaxın günlərdə məhkəmə iclasının keçiriləcəyi gözlənilir. Məsələ ilə bağlı adları çəkilən Elxan Göyüşovun və Mars MTK-nın vəkilləri ilə əlaqə saxladıq. Hər iki vəkil prosesi izləməyimizi məsləhət görərək bundan artıq bir söz deyə bilməyəcəklərini qeyd etdilər. Biz isə vətəndaşlarımızın belə vəziyyətlərlə üzləşməmələri üçün maariflənməsi və bir sıra detallara aydınlıq gətirmək üçün prosesə aidiyyəti olmayan bir vəkilin, Seymur Yusiflinin fikirlərini öyrənmək qərarına gəldik. Ən önəmli diqqət yetirilməli olan məsələ budur ki, həmin şəxs, həmin sahə xüsusi mülkiyyətdədir ya yox. Yəni, mən alqı satqı eləyirəmsə, hər hansı daşınmaz əmlakın alqı satqısını eləyirəmsə, bizim mövcud mülki qanun vezinin tələbinə görə həmin alqı satqı müqaviləsi mütləq şəkildə notarial qaydada təsdiq olunmalıdır. Həmin müqavilə notarial qaydada təsdiq olunmursa, deməli artıq
həmin müqavilənin özü etibarsızdır. Yəni, mülkiyyətdə olmayan sahib ümumiyyətlə satıla bilməz. MTK-larda məsələ necədir? Vətəndaş ilk öncə pay haqqı ödəməlidir, həmin MTK-nın üzvü olmalıdır və daha sonra pay haqqı ödədikdən sonra maliyyə arayışı əldə etməlidir və maliyyə arayışı əldə etdikdən sonra hesab edək ki, mənzil tikindi, tikindi kooperativi mənzili tikir və pay haqqı ödədiyinə görə həmin şəxsə təhvil verir. Və maliyyə arayışı və sözü gedən müqavilə əsasında vətəndaş müraciət edir Daşınmaz Əmçin Dövlət Reyestr Xidmətinə və Reyestr Xidmətindən də mülkiyyət hüquqlarının təsbit edilməsinə dair, Dövlət Reyestrinin qeydiyyatdan keçməsinə dair çıxarış alır. Lakin mövcud vəziyyətdə bir çox problemlərlə rastlaşılır praktikada. Necə olur? Bəzən MTK-lar bir mənzili bir neçə şəxsə satır. Hətta elə olur ki, satılan mənzillərdən birinə, hətta tərəflərdən biri gedir, çıxarış alır. Yəni, daşınmaz əmlakın Dövlət Reyestr Xidmətindən öz hüquqlarını qeydiyyatdan keçirir. Belə olan halda məsələ necə tənzim olunmalıdır? Konstitusiya Məhkəməsinin bununla bağlı hüquqi mövqeyi var. Əgər vətəndaş, hansı ki çıxarış alan tərəf, hüquqları daşınmaz əmlakın Dövlət Reyestrində təsbit olunan tərəf, alqı-satqı müqaviləsi bağlanan zaman, həmin müqavilənin qanunsuz olduğunu bilmirdisə və bilməli deyildirsə, hər bir halda onun vicdanlı əldə edən hüquqları qorunmalıdır və müdafiə olunmalıdır. Konstitusiya Məhkəməsinin bununla bağlı hüquqi mövqeyi bundan ibarətdir. Və vətəndaşlara əsasən diqqət yetirilməli olan məsələlərdən biri budur ki, mütləq şəkildə alqı-satqı zamanı, hətta MTK ilə belə alqı-satqı zamanı yaxşı olar ki, yəni tövsiyəmiz ondan ibarətdir ki, həmin sahənin yüklü olub-olmamasına dair arayış tələb etsinlər. Tərəflər demişkən, bu problem məhkəmə müstəvisində həll olunacaq. Biz də tamaşaçılara məhkəmənin çıxaracağı qərarı təqdim edəcəyik.